Azərbaycanda vəzifəli şəxs saxlanıldı. Göyçaran İcra Hakimiyyətinin Şəhər İnzibati Ərazi Dairəsi üzrə nümayəndəsi Rəşad Şükürov saxlanılıb. Unikal xəbər verir ki, o, bir neçə gün əvvəl Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən tutulub. Onun korrupsiya cinayəti ilə bağlı saxlanıldığı bildirilir. Qeyd edək ki, bir müddət əvvəl Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən Göyçaran İcra Hakimiyyətində yoxlamalar başlanılıb, bir neçə şəxsin saxlanıldığı barədə məlumatlar yayılıb.